Azərbaycanın ilk yerli mebel brendi olan Embavud mebel mağazaları 55 mağaza şəbəkəsi ilə fəaliyyət göstərir. Evinizi gözəlləşdirmək çətin və bahalı iş deyil. Embavudla daha konfortlu yaşayın. Azərbaycanın ilk yerli mebel brendi olan Embavud mebel mağazaları 55 mağaza şəbəkəsi ilə fəaliyyət göstərir. Evinizi gözəlləşdirmək çətin və bahalı iş deyil. Embavudla daha konfortlu yaşayın. Xeyirli olsun, dəyərli izləyicilərimiz, xoş gördük sizi. Sizin sağlamlığınızı qorumaq üçün və ən əsası doğru düzgün tibbi maariflənməyiniz üçün çox güvəndiyimiz həkim mütəxəssislərimiz və onların faydalı məsləhətləri, tövsiyələri ilə qarşınızdayıq. Diqqətiniz bizdə olsun. İlk əvvəl isə sponsorumuza təşəkkürümü bildirirəm. Dünyagöz Bakı Xəstəxanasıdır sponsorumuz. Fəaliyyətinə 1996-cı ildə başlamış Dünyagöz Xəstəxanalar Qrupu ən müasir texnologiyaların köməyi ilə gözlə bağlı bütün istiqamətlərdə yüzlərlə müalicə üsullarını tətbiq edir. Yüz minlərlə xəstənin göz sağlamlığına qovuşmasını təmin edən Dünyagöz Xəstəxanası 2017-ci ildən artıq Bakıda da açıldı. Dünyagöz Bakının müasir texnologiya ilə təchiz olunmuş binasında miyopiya, hipermetropiya və astigmatizm müalicəsində istifadə edilən təkmilləşmiş lazer texnologiyaları, yeni texnoloji məhsul olan ağıllı gözüçü linzaların tətbiq edildiyi katarakt əməliyyatları, mikrocərrahiyyə təcrübəsini tələb edən korneya xəstəliklərinin müalicəsi, diabetlə əlaqəli göz xəstəliklərinin müalicəsi, retina xəstəlikləri, göz nevrologiyası, göz ətrafı estetik əməliyyatları, glaukoma və üveitin müalicəsinə qədər böyük və uşaq göz sağlamlığına dair bütün sahələrdə göz sağlamlığı xidmətləri göstərir. Dünyagöz Bakı Xəstəxanası ilə əlaqə saxlamaq üçün 012 404 44 69 nömrəsinə zəng edə bilərsiniz. Bir daha təşəkkürlər Dünyagöz Bakı Xəstəxanasına. Və mən ilk mövzumuzu qeyd edim əziz tamaşaçılarımız. Estetik, plastik, rekonstruktiv əməliyyatlar haqqında, əməliyyatsız üz gəncləşdirmə haqqında, kök hüceyrə, onun estetik əməliyyatlarda istifadəsi və ümumiyyətlə qadınlarda və kişilərdə süd vəzi böyüməsi, onun aradan qaldırılması haqqında məlumatlar vermək üçün qonağımız artıq studiyamızdadır. Mən qonağımızı təqdim edeyim. Türkiyənin Hacettepe Universitetində uzmanlıq, Amerika Birləşmiş Ştatlarının Cleveland Clinic və University Hospitals'da təlim təcrübə keçmiş, hal-hazırda Mərkəzi Klinik Xəstəxanada fəaliyyət göstərən estetik plastik rekonstruktiv cərrah uzman doktor Məhəmməd Qafarov. Doktor, xoş gəlmişsiniz. Çox sağ olun. Necəsiniz Məhəmməd bəy? Çox sağ olun. Təşəkkür edirəm dəvətiniz üçün, ayrıca təşəkkür edirəm və bütün tamaşaçılarımızı salamlayıram. Biz sizə təşəkkür edirik vaxtınızı bizim tamaşaçılarımıza bizə ayırıb gəldiyiniz üçün. Bir daha təşəkkürlər və əslində mövzumuz da mən qeyd elədim ki, kök hüceyrələri haqqında son zamanların ən dəbdə olan mövzularından biridir kök hüceyrələri və çox az insanlar məhz kök hüceyrələri barəsində bilgilidirlər. İlk istəyirsiniz elə bundan başlayaq, məhz kök hüceyrələri estetik plastik cərrahiyyada necə tətbiq olunur? Nədir ümumiyyətlə kök hüceyrələri? Bəli, qeyd etdiyiniz kimi kök hüceyrələr son zamanlarda, son 10 ildə həm bütün dünyada, həm də ölkəmizdə istifadəyə başlanmış olan, əsas da bizim plastik rekonstruktiv sahəmizdə istifadəsi geniş tətbiq olunur. Kök hüceyrə bildiyimiz kimi bu hüceyrələr həm çoxala bilmə qabiliyyətinə malikdir, həm də fərqli hüceyrələrə başlanğıc vermə qabiliyyətinə malikdir ki, bunların da bu funksiyalarından yararlanaraq müxtəlif məqsədlər üçün istifadə edirik. Biz bu məqsədimizi iki qrupda ayıra bilərik. Birincisi, rekonstruktiv məqsədlə istifadə edirik. Digər ikinci qrup isə estetik mərkəzlə. Daha çox hal-hazırda həm dünyada, həm də ölkəmizdə daha çox biz rekonstruktiv proseduralar, işləmlər üçün istifadə edirik. Belə ki, bunlar hansı sahələrdir? Yanıq izlər olsun, sağalmaya yumuşaq toxuma yaraları, sümük yaraları, şəkər xəstəliyinə bağlı olan sağalmayan və ya gec sağalan yaralarda eyni zamanda estetik qrupda da ki, üzdəki müxtəlif deformasiyalar olsun, sivilcə izləri, çapıq izləri və yaxud da ki, bizim estetik əməliyyatlar sonraki nəticələrimizin daha uzun müddətli təsirini qorunması üçün istifadə olunur. Belə ki, hansı prosedurlar necə istifadə olunur, ondan bir qədər bəhs etmək istəyirəm.
kök hüceyrə bildiyimiz kimi həm sümüklü tərkibli ola bilər və yağ tərkibli. Biz daha geniş miqyasda yağdan əldə etdiyimiz kök hüceyrələri istifadə edirik. Xəstənin özündən bəlli bir miqdarda yağ alınaraq, xüsusi laboratoriya ortamında bunlardan kök hüceyrələr saflaşdırılır, ayrılaraq zənginləşdirilmiş bu kök hüceyrə. Qeyd etdim problemlər üçün, istər yaralar olsun, istər yanıq izləri olsun, istərsə də estetik məqsədlər üçün istifadə olunur. Və digər bir məsələdə əməliyyatsız üz gəncləşdirmə qeyd elədi ki, baxdında məlumat verəcəksiniz. Bəli, eyni zamanda bu kök hüceyrənin bir davamı kimi estetik məqsədlə istifadə olunan sahəsindən biri də bu kök hüceyrələrin məqsəd hər hansı bir prosedur edirik. Məsələn, əməliyyatsız istər bu üzə botulin toksin injeksiyaları olsun, müxtəlif yağ injeksiyaları olsun və yaxud da ki, təbii dolğular olsun. Enerji qaynaqlı cihazların istifadəsi olsun, bunlar lazer və yaxud da ki, radio frekanslar olsun. Bu nəticələrin uzun müddətli qalmasını və daha keyfiyyətli olmasını sağlamaq üçün kök hüceyrə ilə bərabər kombinasiyası çox effektivdir. Ölkəmizdə kiçik bir kök hüceyrə nümunəsi olan plazma lifting dediyimiz qan alınır, qandan xüsusi hüceyrə qruplarının ayrışdırılması və müxtəlif məqsədlə istifadə olması buna bir örnəkdir. Amma təkrar dedim ki, bu əməliyyatsız üz gərmə prosedurları ilə bərabər kök hüceyrənin kombinasiya edilməsi həm effekti uzun müddətli, həm də ki, təsirinin daha keyfiyyətli olmasına səbəb olur. Yəni, bunlar əslində kimlərə göstərişdir, kimlərə istifadə etmək olar? Üz gəncləşdirmə ilə əlaqəli... Yaş məhdudiyyəti... Yaş məhdudiyyəti digər rekonstruktiv məqsədlə heç bir yaş məhdudiyyəti yoxdur. Uşaqlardakı yanıq izlərində də istifadə olunur, yaralarda da. Amma estetik prosedurlar elədir ki, yaşla əlaqəli bəlli bir yaşdan əsasda 18-20 yaşdan sonra xanımlar daha çox müraciət edir bu üz gəncləşdirmə və yaxud da ki, müxtəlif məqsədlər üçün. Dediyim kimi, 18 yaş üzəri estetik məqsədlə hər bir müraciət edən pasiyentə istifadə oluna bilər. Rekonstruktiv məqsədlər üçün yaş məhdudiyyətimiz yoxdur. Mən tamaşaçılarımızın nəzərini bir daha çatdırım. Əziz tamaşaçılarımız, bizim proqramımız canlı yayımlanır. Hal-hazırda mövzumuz estetik plastik əməliyyatlar haqqındadır. Həmçinin əməliyyatsız üz gəncləşdirmə haqqındadır. Və qonağımız Türkiyənin Hacettepe Universitetində uzmanlıq, Amerika Birləşmiş Ştatlarının Cleveland Clinic və University Hospitals-da təlim təcrübə keçmiş, hal-hazırda mərkəzi klinik xəstəxanada fəaliyyət göstərən estetik plastik rekonstruktiv cərrah uzman doktor Məhəmməd Qafarovdur. Suallarınız varsa, estetik əməliyyatlarla bağlı həkim alt xəttiş Instagram səhifəmizə suallarınızı yazıb göndərə bilərsiniz. Bir də mən onu əslində qeyd eləmədim, yenə də estetik əməliyyatlar dedik. Bir də miqren cərrahiyyəsi, hansı ki, həyata keçirirsiniz. Miqren çox zaman, miqren ağrıları həqiqətən də insanlarda belə bir fikir var ki, tamamilə heç vaxt müalicə olunmur. Yəni, bütün ömür boyu bu miqren ağrılarından yaşayan insanlar var, müvəqqəti olaraq dərman preparatlarından istifadə olunur. Və bir də botoksa müraciət edənlər var idi. Amma miqren cərrahiyyəsi haqqında yenə də elə kök hüceyrələri kimi bilgilər çox azdır. Bu haqda nə məlumat verərdiniz? Bugün daha çox ölkəmizdə az bilinən müalicə metodlarından və yaxud da ki, müəyyən səbəblərlə insanların az müraciət etdiyi problemlər əlaqəli danışmaq istəmişdik ki, bu mövzunun əsas başlıcası da miqren cərrahiyyəsidir. Miqren, qeyd etdiyiniz kimi, bütün dünyada ölkəmizə də əhalinin %12%-ini təsir etməkdədir ki, bunların bəlli bir qrupu təbii ki, tibbi müalicəyə cavab verir. Bəlli bir qrupu da nə qədər tibbi müalicə, dərman müalicəsi alsa da bu miqren tipli baş ağrılarından qurtarması mümkün olmur. Bu vəziyyətdə biz miqren cərrahiyyəsi ki var, son 5-10 ildə dünyada yayğınlaşmaqdadır. Kimlər miqren cərrahiyyəsindən əvvəl qeyd etdiyiniz botulin toksinlə ilkin müalicə proseduru uygulanır bu xəstələrə. Əgər həqiqətən də botoksdan, botulin toksindən fayda görürsə bu xəstə qrupları, o zaman biz cərrahiyyə haqqında düşünürük və cərrahiyyə haqqında təkrar edin, kimlərə cərrahiyyə biz məsləhət görürük. Tibbi dərman müalicəsindən cavab almayan, nəticə görməyən xəstələr, eyni zamanda ayda ən az 2 dəfə bunların günlük həyatı, bu pasiyentlərin günlük həyatı olsun, işini
mənfi yöndə etkiləcək qədər baş ağrıları, migren tipli baş ağrıları olan pasiyentlər və botoks uygulamasından fayda görən xəstələr bizim göstərişlərdir ki, bunlar migren cərrahiyyəsi uygulansın və qalıcı, ömürlük nəticə əldə etsin. Əməliyyatdan qısaca bəhs edəcək olursam, bunlar insanlarımıza bir qorxu əmələ gətirməsin. Yəni, orada sinirlər kəsilir və yaxud da ki, müxtəlif. Ümumiyyətlə, migren tipli baş ağrısının etiologiyasında bəzi tetikləyici nöqtələrdən bəhs edirik. Bunlar iki qaş arasında nahiyyəsi ola bilər, gicgah nahiyyəmizdə ola bilər və ənsə nahiyyəmizdə və bir də bir qrup xəstələrdə göz arxasından başlayan bu ağrılar ki var. Hər bir nahiyyədən başlayan ağrılara görə hər hansı bir sinir kəsilmədən, tam tərsi bu siniri ətraf toxumalardan sıxışdıran və yaxud da ki, müxtəlif kimyasal təsirlərə məruz qalan anatomik yapılar var ki, bunlar əzəli ola bilər, damar ola bilər. Bunlarla məqsəd o siniri o sıxışdıran əlavə təsirlərdən uzaqlaşdırmaqdır ki, saç içərisindən kiçik dəliklərdən girilən kəsirlərlə qısa əməliyyatlarla bunlar uzun müddətli təsirə, effektə sahib olurlar. Və dediyim kimi, son 5-10 ildə dünyada yaygındır və çox faydalı bir prosedurlardır bunlar. Ömürlük, qalıcı nəticə əldə etməmizi sağlayır. Nə gözəl. Yəni, ümumiyyətlə, indi hal-hazırda bizə baxan tamaşaçılardan da bütün migren problemi olan xəstələr müraciət edə bilərlər və hər kəsdə eyni effekt, tam qalıcı effekt verirmi? Yoxsa ümumiyyətlə, hansısa bir əks göstərişlər də varmı? Təkrar demək istəyirəm ki, bu hansı qruplara məsləhət görəcək? Bunlar mütləq bir nevropatoloq uzmanı tərəfindən bu diaqnoz qoyulub, tibbi müalicə məsləhət görülüb, amma bu tibbi müalicədən fayda görməyən xəstələr olacaq. Və bizə gəldiyində də biz ilk olaraq botulinum toksinlə bir müalicə məsləhət görürük. Əgər botulinum toksindən fayda görəcəksə, bu ödə mənaya gəlir ki, bizim əməliyyatımızdan da 100% fayda görəcək. Fayda görəcək, nə gözəl. Və digər bir məsələ yenə də bugün həm insanların az bildiyi sahələrə daha çox üstünlük verdiniz. Bir də digər bir məsələ, insanlar çox zaman kişilər, yəni utanıb, çəkinib müraciət eləmirlər. Kişilərdə ginekomastiya, süd vəsi, böyüməsi hallarına da çox rast gəlinir. Bu hallar haqqında nə deyərdiniz, necə aradan qaldırılır? Qeyd etdiniz kimi, kişilərdə süd vəsinin böyük olması, ginekomastiya deyilə bildiyimiz, bunlar çox yayğındır kişilər arasında, amma müxtəlif səbəblərlə çəkinmələr, utanmalar nəticəsində həm və yaxud da ki, çox məlumatlı olmamaq səbəbi ilə bunlar da özlərində bir kompleks əmələ gətirirlər. Günlük həyatlarının olsun, sosial, psixoloji əlamətlərlə bunlar özlərinə qapanıq olurlar. Bu yayğındır kişilər arasında. Özəlliklə, normal inkişaf mərhələsinin 3 dönəmində bu yayğın olaraq görülür. Bunlar bir yeni doğan dönəmindir ki, yeni doğan uşaqlarda 70%-ində bu ginekomastiya dediyimiz məmənin böyüməsi olur və demək olar ki, hamısı da 100%-ə yaxını bunlar düzələr. Digər ikinci qrup ərgənlik dövründə olur ki, bunlar 13-18 yaş arasını əhatə edir. Bu yaş aralığında təxminən 60-70% oğlan kişidə görülür və bunların da demək olar ki, 70-80%-i 2-3 il içərisində ərgənlik, yəni 18 yaşdan sonra keçib gedir. O ki, qalan 10-15% hissəlik bir davam edici problemlər olur. O zaman bu uşaqlar, bu gənclər həm normal paltar geyinmədə çətinlik çəkirlər və utanırlar. Məsələn, yay vaxtı normal tişört geyinməzlər bunlar utanmaq və yaxud da ki, İstər dəniz olsun, istər idman məqsədi ilə havuzlara getməkdən belə çəkinirlər. Yəni, bu cür kişilərdə bizə müraciət etdiklərində sadəcə bir saatlıq, bir saat yarımlıq bir qısa bir əməliyyatla bunlara, belə demiş olsaq, kabus kimi görünən bu problemlərdən həll qurtarmaq mümkündür. Yəni, bilinsin ki, bunun problemi çox asandır. Hər hansı bir tibbi müalicə ilə bunun hal-hazırda müalicəsi yoxdur, yəni dərmanla bunları keçirmə, amma əməliyyatla, təxminən bir saatlıq, saat yarımlıq bir əməliyyatla problemə görə dəyişir təbii ki. Bu cür
kişilərdəki süd vəzinin böyüklüyünü aradan qaldırmaq mümkündür. Burada da yenidən təkrar qayıtmaq ehtimalı varmı, yoxsa bir dəfəli problem aradan qalxırmı? Əgər təkrar böyük miqdarda kilo almaq olmazsa, bu az bir kilodan deyil, 50-60 kilogramdan çox kilo alacaqsa, təbii ki, bütün bədəndə yağ toplanacağı kimi süd vəzində də kişilərdəki süd vəzindən toplana bilər ki, bu da ehtimal çox-çox azdır. Yəni. Doktor, biz davam edəcəyik, əziz tamaşaçılarımız. Hal-hazırda bir video görüntümüz var. Buyurun, izləyin, sonra canlı yayında mövzumuza davam edəcəyik. 2001-ci ildən etibarən qayğı ilə xidmətinizdə olan mərkəzi klinika ən müasir tibbi cihazlarla təchiz edilmiş əməliyyatxanaları, laboratoriyası, diaqnostik avadanlıqları, müasir və komfortlu xəstə otaqları ilə sağlamlıqda inamın ünvanıdır. Mərkəzi klinika sizin sağlamlığınızın qayğısına qalmaqda böyük məmnunluq duyur. Sağlamlığınız sizin üçün dəyərlidirsə, onu bizə əmanət edin. Telefon 012-105. Davam edir əziz tamaşaçılarımız. Bir daha nəzərinizə çatdırım ki, mövzumuz estetik əməliyyatlar haqqındadır. Əməliyyatsız üz gəncləşdirmə, miqren problemi olan insanlar diqqətli olun, miqren cərrahiyyəsi vasitəsilə miqren ağrılarının tamamilə aradan qaldırılması, kişilərdə süd vəzisi böyüməsi, ginekomastiya probleminin aradan qaldırılması, həmçinin kök hüceyrələrinin estetik plastik əməliyyatlarda tətbiqi haqqında məlumat vermək üçün mən qonağımızı bir daha sizə təqdim edeyim. Türkiyənin Hacettepe Universitetində uzmanlıq, Amerika Birləşmiş Ştatlarının Cleveland Clinic və University Hospitals-da təlim təcrübə keçmiş, hal-hazırda Mərkəzi Klinik Xəstəxanada fəaliyyət göstərən estetik plastik rekonstruktiv cərrah uzman doktor Məhəmməd Qafarovdur qonağımız. Doktor, kişilərdə süd vəzləri böyüməsi hallarından qeyd elədiniz. Ginekomastiya necə aradan düzgün qaldırmaq, əməliyyat necə tətbiq eləmək lazımdır. Bundan başqa qadınlarda da təbii ki, çox zaman sizə müraciət edirlər süd vəzisi böyüdürməsi üçün, amma böyük süd vəzləri özü də bir problemdir qadınlar üçün. Onları da təbii ki, kiçiltmək əməliyyatları da həyata keçirirsiniz. Bu haqda da məlumat verərdiniz. Bəli, kişilərdəki süd vəzi böyüklüyündə çəkingənlik eyni zamanda qadınlarda da davam etməkdədir. Qadınlarda süd vəzi böyüklüyü normasından böyük və daha yer çəkiminə bağlı sallanmış olması mənasına gəlir ki, bu da onlarda həm fizik olaraq, həm də ki, görüntü olaraq problemlərə yol açır. Görüntü burada ikinci plandadır təbii ki. Əsas mən fizik problemlərdən, sağlıq problemlərindən bəhs etmək istəyirəm ki, bunlar bu süd vəzinin böyüklüyü həm kürək ağrıları olsun, çiyin ağrıları olsun, baş ağrılarına səbəb olmaqda, vaxtında uzun müddətli bu problemlərlə davam etdikdə, hətta boyun yırtıqlarına, bel yırtıqlarına səbəb olmaqdadır. Eyni zamanda günlük qadınların həyatına da təsir edir. İstər, məsələn, bu xəstələr bizə müraciət etdikdə ən son öz istəyi ilə belə həvəslə paltar almağa nə zaman getdiklərini belə xatırlamırlar. Yəni, çünki bunlar bir özləri üçün paltar geyisi almaqda çətinlik çəkirlər günlük həyatlarında. Bunlar çox mənfi yöndə təsir edir, ailə həyatlarında mənfi yöndə təsir edir və təbii ki, bu da ölkəmizdə xanımlar çoxu bu problemləri gizlədərək yəni, davam edirlər. Bəzi əməliyyatlarımız var ki, məsələn, 10-15 il əvvəl ölkəmizdə də burun əməliyyatları üçün müraciət edəndə bir qədər insanlarla çəkingənlik vardı, amma artıq insanlar rahatlıqla evdə valideynlərinə və evlatlarına müraciət edib deyə bilir ki, mən burunumdan bu şikayətim var, burnumu düzəltdirmək istəyirəm. Amma bu qadınlarda süd vəzləndə belə deyil. Hələ də insanlar arasında, xanımlar arasında o çəkingənlik davam edir ki, yəni mən kimə müraciət edəcəklərini bilmirlər, bunun həlli yolu olduğunu bilmirlər. Mən onu demək istəyirəm ki, bu cür süd vəzlərin böyük olan problemi təxminən 2-3 saatlıq bir əməliyyatlarla həll edirik. Bu, sağlıq problemi olduğunu qeyd etdim. Bəli, hal-hazırda dünyada, Amerikada və bəzi çox ölkələrdə bu sağlıq problemi olaraq qəbul olunur ki, sığorta şirkətləri də bu əməliyyatları sağlıq problemləri olaraq qəbul edərək və ödənişlərini edirlər ki. Bayaq elə danışdığımız mövzuda ginekomastiya kişilərdə süd vəzisi böyüməsi mövzusunda. İndi monitorda, ekranlarda bizim görüntülərimiz də var. Görüntülərimizi təkrar olaraq zəhmət olmasa geçsin. Yəni, bu kimi problemləri olan insanlar rahatlıqla müraciət edə bilərlər.
bir daha təqdim, digər görüntülərimizə də keçərdi. Bir də mən kök hüceyrələri barədə bizim suallarımız da gəlir yenə də. Yəni, məhz kök hüceyrələri aktual bir mövzu olduğundan, dəbdə olan bir mövzu olduğundan suallar verirlər ki, məhz hansı əməliyyatlarda kök hüceyrələrini tətbiq eləmək olar? Təkrarlamış kimi olsaq da mən qeyd etmək istəyirəm ki, bu kök hüceyrəni sağalmayan yumuşaq toxuma yaraları olsun, sümük yaraları olsun, yanıq izləri olsun, şəkərli, şəkər xəstəliyinə, diabetə bağlı olan ətraflardakı yaralar olsun, geç sağalan və ya ümumiyyətlə sağalmasında problemlər olan yaralarda istifadə edirik. Və bir də üzdəki, bədəndəki müxtəlif deformasiyaların, bunlar travma sonrası ola bilər və yaxud da ki, üzdə sivilcələr sonrası, yanıq sonrası deformasiyaların, izlərin aradan qaldırması üçün istifadə olunur. Əməliyyat həm yerli anesteziya altında da icra oluna bilər, ümumi anesteziya altında da. Orqanizmdən, bədəndən xüsusi yağ kütləsi alınaraq, xüsusi laboratoriya şəraitində bunlardan kök hüceyrələr ayrışdırılır, zənginləşdirilir və onlar yenidən xəstəyə eyni gün içərisində 1-2 saat bu hazırlanmasına təxminən 1 saatlıq bir zaman ayrılır. Bu, indi həmin əməliyyat görsənir biz məhzunlarda? Bəli, burada gördüyümüz kimi bu yağ müxtəlif nahiyyələrdən göbək ətrafı olsun və yaxud da ki, ətraflardan olsun. Yağ alındıqdan sonra burada alınan yağın işləmdən keçirilməsini görürük və xüsusi laboratoriya şəraitində, sol tərəfdə də gördüyümüz xüsusi laboratoriya şəraitində əldə edilən kök hüceyrədir. Bunlar ayrı-ayrı da və yaxud da ki, indi biz burada üzdə sivilcə sonrası bir pasiyentdə istifadəsini əks etdirən bir video çəkilişdir. Amma dediyim ki, müxtəlif səbəblərlə, müxtəlif məqsədlərlə bunlar istifadə olunur ki, son 5 ildə dünyada yayqındır, eyni zamanda ölkəmizdə də istifadə edilir. Anesteziya burada hansı anesteziya növündən istifadə olunur? Həm yerli anesteziya, ümumiyyə, problemin dərinliyinə görə bu gördüyümüz bu pasiyentdə yerli anesteziyadır. Hər hansı bir narkozu vermədən sadəcə bölgəsəl keyləşdirmə, uyuşdurma edilərək oradan yağ alınır, kök hüceyrə hazırlanır, sonra da yenə də yerli anesteziya ilə lazım olan nahiyyələrə verilir. Gördüyümüz, indi hal-hazırda gördüyümüz əməliyyat, o sivilcələr qeyd elədiniz, sivilcələrdən sonraki üzdə çox problem yaradacaq dərəcədə olan çapıq izləridir. Çapıq izlərinin adına. Bir seans amma həyata keçirilir, aradan qalxır, yoxsa? Verdiyimiz kök hüceyrə, bəli, bir seans edirik. Nəticəsi isə aylar, günlər keçdikcə daha da artır. Çünki bunlar ilk başda qeyd etdim həm bu kök hüceyrələr çoxalma qabiliyyətinə və yeni fərqli hüceyrələrə dönə bilmə qabiliyyətinə malikdir ki, bunlar da dəri olsun, dəri altı təbəqədəki bu travmalardan olsun və yaxud da ki, sivilcələrdən sonra təsir görən müxtəlif problemləri olan hüceyrələr başlanğıc verir. Bu hüceyrələrdən normal, məsələn, dəridən bəhs edəcək olursa, orada kollagen sintezini artırıcı hüceyrələri çoxaldır. Eyni zamanda müxtəlif dəri altı təbəqəsində ehtiyac olan strukturların artmasına dəstək olan hüceyrələr artıraraq bir növ özünü bərpa mexanizmini qat-qat təkan verərək problemləri aradan qaldırır. Yəni, əslində, profilaktika məqsədindən də istifadə eləmək olarmı gələcəkdə, ümumiyyətlə, bütün qırışların qarşısını almaq üçün, bəli, bütün sallanmanın qarşısını almaq üçün? Bəli, kök hüceyrələr, qeyd etdiniz kimi, profilaktika məqsədlər. Heç bir problem yoxdur, dəri sallanması yoxdur, qırış yoxdur, amma müraciət eləyir xanım, ya olsun bəy, müraciət eləyə bilərlər, qəbul edir. İstifadə olunur və yaxud da ki, qeyd etdiyim kimi, hər hansı etdiyimiz bir kiçik, invaziv olmayan estetik prosedurun nəticəsini daha uzun müddətli artırmaq üçün normal bir illik bir nəticə öngörürüksə, bu kök hüceyrələrə dəstəklədikdə bunu 2-3 il, bəlkə daha çox müddətdə uzatmağa qabiliyyətinə malikdir. Və sonra nə qədər müddət ərzində yenidən təkrarlanmalıdır? Kök hüceyrənin normalda ildə bir və iki seans edilməsində tibbən hər hansı bir əks göstəriş yoxdur. Təbii ki, bunların sayı olaraq Yaş fərqi yəqin ki, yaş fərqi, dəyişir yaşa görə, bəli, seansların sayı. Seans probleminə görə dəyişir. Bəzi problemlər ildə 2 və 3 dəfə müraciət etdiyimiz olur, amma 3-dən daha çox, istər dediyim kimi plazma lifting deyə bilinən ölkəmizdə sadə prosedur, bəzən xəstələr mənə müraciət etdikdə deyirlər bizə 5-10 seans etdilər, amma onlara belə 3 seansdan çox məsləhət görmürük, yəni. Madəm bir kök hüceyrədir, çoxala bilən hüceyrədir, fərqləşə bilən hüceyrədir. Yəni, bunlar 3 seans, ildə 1 il ərzində 3 seans edilməsi məsləhətdir.
3-dən çox seanslar demək ki, faydalı deyil, fərqli bir işlər edilir. Yəni, onlar məsləhət deyil, 3-dən çox. Bir tamaşaçımız qeyd edir ki, göz ətrafına da yeritmək olarmı kök hüceyrələr? Bəli, göz ətrafında həm ləkələr müalicəsi olsun, incə qırışıqlar müalicəsi olsun, nano-yağ texnologiyası dediyimiz bir əməliyyat prosedurumuz var. Həmin o yağı kök hüceyrələ zənginləşdirib, həm gözaltı ləkələri müalicəsi olsun, incə qırışıqlar olsun, onlar da istifadə edir. Bizim son bir dəqiqəmiz qalıb, doktor. Son bir dəqiqədə biz əslində bugün az bilinən sahələrə üst tutduq, o haqda məlumat verdiniz tamaşaçılarımıza. Bir də ümumiyyətlə, bütün növ əməliyyatları icra edirsiniz təbii ki, estetik, plastik cərrahiyyədə. İstəyirsə onların adlarını da sadalayardıq tamaşaçılarımız üçün. Əlbəttə, yəni mərkəzi klinikada həm plastik rekonstruktiv, estetik cərrah olaraq həm rekonstruktiv əməliyyatlardır. Müxtəlif travmalardan sonra üst-sümük sınıqlar olsun, müxtəlif yaralanmalar olsun, xərçək sonrası defektlərin bərpası olsun. Bu prosedurlar eyni zamanda təbii ki, estetik əməliyyatlardan bütün üz, burunla, bədənlə əlaqəli bütün əməliyyatlar icra olunur. Bir də ki, təbii ki, estetik mərkəzimiz də fəaliyyətdə göstərir ki, burada da əməliyyatsız üz gəncləşdirmə prosedurları uğurla istifadə olunur. Doktor, vaxtınız bitdi. Mən çox təşəkkür edirəm gəldiyiniz üçün, faydalı məlumatlarınız üçün. Yenə gözləyəcəksiniz. Mən çox sağ olun. Təşəkkür edirəm. Çox sağ olun dəvətiniz. Siz sağ olun. Bəzi tamaşaçılarımız bir daha xatırladım ki, qonağımız Türkiyənin Hacettepe Universitetində uzmanlıq, Amerika Birləşmiş Ştatlarının Cleveland Clinic və University Hospital-da təlim təcrübə keçmiş, hal-hazırda Mərkəzi Klinik Xəstəxanada fəaliyyət göstərən estetik plastik rekonstruktiv cərrah uzman doktor Məhəmməd Qafarov idi. Növbəti mövzumuzə keçməmişdən əvvəl həmişə olduğu kimi sponsorumuz olan Dünya Göz Bakı Xəstəxanasına təşəkkürümü bildirirəm. Fəaliyyətinə 1996-cı ildə başlamış Dünya Göz Xəstəxanalar Qrupu ən müasir texnologiyaların köməyi ilə gözlə bağlı bütün istiqamətlərdə yüzlərlə müalicə üsullarını tətbiq edir. 100 minlərlə xəstənin göz sağlamlığına qovuşmasını təmin edən Dünya Göz Xəstəxanası 2017-ci ildən artıq Bakıda da açıldı. Dünya Göz Bakının müasir texnologiya ilə təchiz olunmuş binasında miopiya, hipermetropiya və astigmatizm müalicəsində istifadə edilən təkmilləşmiş lazer texnologiyaları, yeni texnoloji məhsul olan ağıllı göz üçün linzaların tətbiq edildiyi katarakta əməliyyatları, mikrocərrahiyyə təcrübəsini tələb edən korneya xəstəliklərinin müalicəsi, diabetlə əlaqəli göz xəstəliklərinin müalicəsi, retina xəstəlikləri, göz nevrologiyası, göz ətrafı estetik əməliyyatları, qlaukoma və uveitin müalicəsinə qədər böyük və uşaq göz sağlamlığına dair bütün sahələrdə göz sağlamlığı xidmətləri göstərir. Dünya Göz Bakı Xəstəxanası ilə əlaqə saxlamaq üçün 012-404-44-69 nömrəsinə zəng edə bilərsiniz. Həkim işini canlı olaraq izləyə bilməmisinizsə, sizə maraqlı olan hansısa məlumatları qaçırmısınızsa, heç narahat olmayın. Xəzər Media YouTube kanalına abunə olun, həkim işini rahat-rahat izləyin.